yerə, mənə deyirlər, naxaq döyüşmüsən, ay yazıq. Gör, mənə deyirlər, üç dənə balanı da mən beləmi tərbiyə edeyim? Qardaş, mən dəliyəmsə, mən tutun darxanaya salın, ya da ki, mənim işimi həll edin. Bir belə saxtakarlıq olmaz, bir belə doğrudan çox belə şərəfsizliyi olmaz. Üzlərinə qarşı deyirəm, şərəfsizsiz məmurlar, nə qədər kasıbların pullarını yersiniz, qan qusacaqsınız. Kanalımıza müraciət edən Gəncə şəhərində yaşayan Qarabağ qazisi vəziyyətlərinin çətin olduğunu, uşaqlarının haqqı olan evi vermədiklərini bildirir. Əlavə edir ki, şikayət etməsin deyə onun yoldaşının adına maaş kartı verilib. Güya yoldaşı idarədə təmizlik işçisi kimi çalışır. Qarabağ əliyəm də bu torpaqda canımı qoymuşum. Üç dənə oğlun atasıyam, sabahları əsgər giriyəklər. Utanıram hər dəfə. Çıx televiziya, bir belə sənətlər, zatlar, bax, yenə də görürsünüz, bax, görün nə qədər, bax, yenə də şişdiyi getdi, bir belə məhduflar, canım prezident, sizə göstərdim, bax, 250 manatlıq kartı mənə veriblər yoldaşımın adına, üzr istəyirəm, yoldaşım nə tanımır, nə süpürgəni tanımır, nə idarəni tanımır, hansısa bir kasıbın haqqını, amma mənim 3 dənə babama verir hər birinə 15 manat pensiya. Bu mənim sizin verdiyiniz prezidentski pensiyadır. Bu da özümün şəxsi Qarabağda canımı qoyduğum pensiyadır. 200 manat. İşte bundan başqa mən heç nəyə nail ola bilmirəm. İndi mən bu rüşvət xoru göstərirəm də sizə. 250 manat kart mənə verib. Görün indi icra başçısının nə qədər belə kartları var evində. Bugünləri mən birinci ayını dalmışam. Bundan üstün faktı verə bilərəmmi mən sizə? Kartı sizə niyə veriblər? Kartı mənə veriblər 250 manat pul. Yoldaşımın adına güya mənim yoldaşım işte zibil idarəsində. Yer süpürəm. Görün indi hansı kasıbların haqqını mənə də yedirdirlər. Öz sularından mənə də sıratmaq istəyirlər. Sakit durun ki, həbsə get dolan 250 manatla mən işləyən uşağımı dolandırın. Niyazi Bayramovun villalarını satsanız, cənab prezident, 100 dənə Qarabağ əhaliyə ev verərsiniz. Gəncədə bərbad vəziyyətdədir. Bundan qabaq Elmar idi Gəncənin, 100 dənə oyuz bu. İndi gəl Niyazi Bayramov da burada harina var ki. Vətəndaş şikayətinə baxılsın deyə bundan öncə avtomobilini də yandırıb. Lakin onun məsələsi hələ də həll olunmur. Maşının hələ də yanmış maşının bax durur qayının Meronun həyətində. Mən həmişə qaylar mənə saxlayan da deyirəm Rəhim müəllimin padnosunun üstündədir. Hələ də durur orada. Bunların hamısını eləyəcəm. Canımı alsalar belə ya evimi almalıyam, ya məni tutub səri salmalıdırlar, ya da belə farşı və insanlar yığışdırılmalıdır. Ondan sonra bəli devlətimiz düzələcəkdir. Belə başlılar bir-bir tutun basın hamısını içəri, yerdə qalanlar elə birisinin qorxuları zərrə qədər qorxmurlar. Heydər Əliyevin hər bir fəxri fərmanı var da qardaş. Prezidentimin əsri altında olub da hamısı. Hamısı var da burada. Bundan artıq nə eləməliydim mən? Ari nətə eləməli, 3 gün, 4 gün erməninin bayrağı düşdü də yerə. Mənə deyirlər, naxaq döyüşmüsən, ay yazıq. Gör, mənə deyirlər, 3 dənə balanı da mən beləmi tərbiyə edeyim? Qardaş, mən dəliyəmsə, mən tutun darxanaya salın, ya da ki, mənim işimi həll edeyim. Bir belə saxtakarlıq olmaz, bir belə doğrudan çox belə şərəfsizliyi olmaz. Üzlərinə qarşı deyirəm, şərəfsizsiz məmurlar, nə qədər kasıbların pullarını yersiniz, qan qusacaqsınız. Prezident çıxıb deyirsiniz ki, Qarabağ əhalilərinə dəyməyin, falan yer yandı, nağardı, neynədi, kasıblara kömək edin. Kasıbın biri mən acından ölməliyəm mən. Öz əlimin əziyyətimlə qazanıb, mən dolandırıram bağlarımı. Mənə hökumət tərəfindən bir qara qəpik gəlmir. Gələn pulların hamısında xərc edirəm bu kağızlara. Görün nə qədərdir. Bir baxın görün nə qədərdir. Tək sizə deyil, cənab prezident bu. Nazirlərin hamısının adları var burada. Hamısının bir dənə insan cəlb eləyə bilmədimi ki, görəsən bu insanın evini, problemini verək, doğrudan canımı qoymuşam. Əsgər kimi qoymuşam canımı. Cavab hamısı gəlir ki, icra hakimiyyətində Niyazi Bayramov baxılacaqdır, bir surətdə sizə buradadır, qardaş, hamısı buradadır. Bax, icra hakimiyyətindən verilən sənəddir. İki evladımın adı var, güya mənə bunu evin sənəd üçüncünü yazmır bura. Niyə? 20 min pul versəm, sırada yazacaqsan, bu sözü ölənə kimi deyəcəm sizə. Məktub var, burada bax, elektron sistemdə deyir, adım var, bax, buradadır, qardaş. 3 gün bundan qabaq gəlirdi. Bax, deyir, adım var. Elektron sistemlə yoxlatdırıram, cənab prezident. Adım mənim üzr istəyirəm. İlk dəftərində də yoxdur. Heç arda yoxdur mənim adım. Biz anca ağzımızı göyə sor, baxırıq ki, görən havaq verəcək. 10 milyonun biri mənim. Mənim elə
imkanım yoxdur ki, mən gələm sukalarla bakılarda yatam, özümü tulləyəm kateşin altına, bəlkə mən belə zərbə olunam. Məni öldürsünlər cəhənnəm, onu mən bağlamın evini versinlər. Yox, tutulan başçılar bundan zəifdir. Bu onlardan da üstündür. Biri var Gəncə şəhərinin başçısı, biri var Goranboyun. Goranboyun kimi orada varsa, görün Gəncədəkinin nələri var. Hamısı məni kimi kasıb yetimlərin pullarını yeyirlər. Qan irin yiyəcəklər hamısı. Nə qədər icra nümayəndə, hamısı irin qanla bərabər olacaqdır ora. Qarabağ qazisi kanalımız vasitəsilə ölkə başçısı İlham Əliyevə səslənir. O, bu məsələnin diqqətə alınmasını xahiş edir. Cənab Prezident, birbaşa özünü sizə tutub deyirəm. Çox-çox xahiş edirik. Sizdən xahiş edirəm. Bu Gəncənin məmurlarına da bir göz gəzdirin. Gəncənin məmurlarını da bir yoxlatdırın. İnanın ki, bağlarımın sosialına kim belə kəsiblər.